Salam hörmətli riyaziyyat tələbələri. Onlayn dəssərlərdə öyrənəcəyimiz din testlərindən ilk mövzunun A variantını işləyəcəyik. Növbəti onlayn dəssərlərimizdə qalan variantları və bütün mövzuları izlədiyiniz keyfiyyətdə öyrənmək üçün gördüyünüz nömrəyə zəng edin və onlayn dəssərlərimizə qoşulun. Bu onlayn dəssərləri mən Camal müəllim və Türk məsləh yoldaşım Təfiq Hoca ilə birlikdə aparasıyım. Mənim ardaşlar, mən Təfiq Hoca. Təxminən 20 ildir yıldır... Türkiye'de öğretmenlik ve idarecilik yaptım. 2-3 farklı hazırlık kursu açtım. Çeşitli kitaplar yazdım. Şimdi de burada siz Azerbaycanlı kardeşlerime destek olmak için dersimiz riyaziyat kanalını kurdum. Tıpkı Cemal hocam gibi online derslerde, teknik konularda ve derslerin idare edilmesinde sizlere yardımcı olacağım. Bize abone olmayı ve online derslerimize katılmayı unutmayın. Hepinize başarılar diliyorum. <laughs> Deməli, demin 5-ci sinif riyaziyyat testi. Bu test onlayn dərsə qoşulmaq istəyən hər bir tələbədə olmalıdır. 2019-undur bu. Yəni yeni nəşr olmalı idi ki, üst üstə düşsün bizim kitablarımız. A bəndindən natural ədədlər, natural ədədlərin yazılması və oxunması A bəndindən başlayırıq. Bunun qalan B, C və bütün başqa mövzularını növbəti onlayn dərslərimizdə canlı olaraq keçəcəyik. 263m deməli burada var 7 rəqəm. 7 rəqəm. Bax belə bir 2.637.406 ədədində neçə minlik var? Deməli bu necə təyin eləyəcək? Oxumaq üçün bəzən 5-ci sinif şagirdləri burada oxumaq üçün şərtini çəkir. Bu mərtəbələr ayrılanda təklik, onluq, yüzlük, sonra minlik, 10 minlik, 100 minlik, 1 milyon Bunu ayırmaq üçün milyon oğlanı hardan deyir? Məsələn 263.000 deyə bilər, şagird 26.000 deyə bilər. 3-ü Üç çıxırırıq, bu minlik. Bu 3-ü də ayırırıq. 6 dənəsi milyonluq. Deməli belə oxuyuruq. Əgər 2 rəqəmindən sonra 6 rəqəm varsa, bu 2 milyon oxunur. 2 milyon 637.456. Neçə minlik var deyir. Təklik, onluq, yüzlük, minlik bu mərtəbədə. Deməli burada ya 22637-ni də yazırıq. Minlik bunların yerinə sıfır yazırıq. Ha bular artıqcə məni minlikdirsə 2637 minlik var. Bunu təyin etmək üçün necə minlikdirsə 1000-də 3 cənə sıfır var. Deməli 3 rəqəm çıxırıq, yazırıq belə. Əgər bizə desəydilər neçə 10 minlik var? 10 mində neçə sıfır var? 10 mində 1 2 3 4. Deməli 263 10 minlik var. Bizdən minliyi soruşduğu üçün minliyi 2637. Bizdə deməli variant B bəndi 2637 B bəndi. Cavab B bəndi birinci test. 2-ci 4 milyard 712 milyon 368.500 ədədini rəqəmlərlə göstərəm. Əgər bizə 4 milyard deyirsə, 4-dən sonra biz bilməliyik ki, milyardda 9 dənə sıfır var. Deməli 4-dən sonra 9 rəqəm olmalıdı. Deməli 4 bir dənə 4 milyardı bildirəm, 9 dənə rəqəm. Deməli 10 rəqəm olmalıdı. Bunu rahat təyin etmək üçün 10 rəqəm olanları saxlayıb qalanları silirəm.

1 2 3 4 5 6 7 8 9 10 11 12 bu da deyir 1 2 3 4 5 6 7 8 9 10 11 bu da deyir deməli 4 milyard 712 milyon deyəndə milyardda bilməli ki 9 dənə sıfırı var 4 də milyardı bildirir 1 dənə milyardı bildirən 4 rəqəmi bir də milyarddan sonra gələn 9 rəqəm 10 rəqəm olmalı. Deməli üç ayıraq bunu. Bu şəkildə 3 dənə bu minlik bu 100 minlik bu da milyard milyard bu milyonluq bu da milyardlıq. Deməli belə oxunur. 4 bax 9 dənə rəqəm 4 milyard 712 altı rəqəm milyon 712 milyon 368 368 min 500, deməli variant B. 2-ci də. Üçüncü. 75 və 25 ədədlərini hər birini ayrı-ayrılıqda 3 dəfə ardıcıl yazmaqla alınan 6 rəqəmli ədədin cəmini göstərin. 75 və 25. 75 və 25 3 dəfə ardıcıl yazmaqla. 3 dəfə ardıcıl yazaq. 75 75 75. 3 dəfədə 25 ardıcıl yazsaq altı rəqəm olar. Altı altı yaza bilərik. 25 25 25. Bunları toplasaq 5 ilə 5 10, 1 yadda. 7 ilə 2 9, 1 yadda 10. Yenə 1 yadda. 5 ilə 5 10, 1 yadda 11. 11-i yazdık, 1 yadda. 7 ilə 2 9, 1 yadda 10, 0-ı yazdık, 1 yadda. 5 ilə 5 10, bir yadda 11, yenə bir yadda 7 ilə 2 9, bir yadda 10. İndi bu rəqəmi oxumağa üçün qruplayıram. Minlik, bu da milyonluq. Demə bir 2 3 4 5 6 milyonda 6 dənə sıfır olar. Yəni milyonda milyonu bildirirsə bu 1. Ondan sonra 6 rəqəm olmalıdır. Bunu oxumaq istəsək 1 milyon 10100. Görək hansı variantdır. 1 milyon 10100 deməli A variantı. Üçüncüyə düşür A variantı. Nömrə 4. Ədədlərin ən böyüğünü göstərin. Deməli ədədlər bunlardır. Ədədlərin rəqəmləri müxtəlif sayıdadsa, heç bunun başqa cürü yox. Rəqəmləri sayı ən çox olan ən böyükdür. İndi baxaq. Burdan görünür 2 4 6 7. -di. Bunun rəqəmləri bundan azdır. Bunu sildik. 2 4 6. Bu da 6. Bundan da azdır. Bunu da sildik. Burda da az görünür 3, 3 3 9 rəqəm. Bunlarda daha çoxdur. Bunu da sildik. Görək bunlardan hansında rəqəm daha çoxdur? 2 4 6 8 10 12. 2 4 6 8 10 12. Bunların hər ikisində rəqəmlərin sayı eynidir. İndi mərtəbələrinə görə müqayisə edək. Deməli bu ayırsaq 3 3 3 milyard. Bu da 807 milyard deməkdi bu. Bunu mərtəbələrinə görə müqayisə edirik. 1-ci mərtəbəsindən başlayırıq. Burada 807 milyarddır. Burada ha, hə, burada 1 2, amma bu rəqəm budur. 1 2 3 4 5 6 7 8 9 10 11 12. 3-ü çıxaraq 2 3 3, 3. Bu 807 milyarddır. Buradan milyard, buraya kadar 555 milyarddır. Buradan göründü ki 807 milyard, 555 milyarddan büyüktü. Bunu mükayese etmelisiniz. Regamelerin sayı mertebelerine göre. Baştan başlayarak burada bilinci mertebeni bildiren 8'de burada 5 Demek bu daha büyüktü. Variant A. 5-də fəhlələrin biri saatda 18 detal, digəri 21 detal hazırlayır. 2 fəhlə birlikdə 8 saatda neçə detal hazırlaya? Biri saatda 18 detal, digəri 21 detal. 2 fəhlə birlikdə 8 saatda neçə detal? Birlikdə 1 bir likdə 2 fəhlə 2 fəhlə 1 saatda Neçə də təvazı? 2-si bir də 1 saatın qədər təhərləyər, 18-lə toplayırıq 21-i. 18 + 21 = 39 1 bir saata birlikdə 2-si Bəs birlikdə 8 saatda neçə detal hazırlayır? Əgər birlikdə 1 saatda 39 detal hazırlayırsa, 8 saatda 800 vurulsun 39 detal. Bunu vurmaq üçün mən sizə sifaya vurmağın yolunu öyrədirəm burada bir daha. 8i 30-a vururuq 240, 8i 9-a vururuq 72. 240-nı 72-ni toplayırıq 312. detal. Birlikte 312 detal. 312 detal da burada B variantı. Demeli 5'te oldu B variantı. Nömrə 6. Burada toplama mənliyinə rəqəmlər verilibdir. Bu birinci ədədin cəmi, ikinci ədədin cəmindən nə qədər çoxdur? Deməli burada oxumaq üçün yenə də rahat olsun da mərtəbələri ayırırıq. Deməli 1000-dir bu, 60000 + 5000 3 üç qruplaşdırırıq. + 3 üsəgəlsin 40. Deməli cəm eləyəcək nəca? 60000 bu da 5000. 65000 347 eləyəcək bu. 347. Digərinin cəmi. Deməli burada 3 üç ayırsaq 50000

3'dən 2 çıxanda 1, 5'dən 4 çıxanda 1, 6'dan 5 çıxanda 1. Bunu oxumaq için 3 rəqəm ayırırıq. Bu minliklər 11 min deməkdir bu. Görək 11 min hansı variantdır? 11. Ha 11 11.111 11 111, 11 111 C variantı. Bizə düşdü 6 da C. 11 oldu C variantı. 7 e m ədədinə 13 əlavə etdikdə alınan cəm 50-dən 27 vahid kiçik olarsa e m ədədini tapın. E m ədədinə 13 əlavə etdikdə alınan cəm b yazaq. m + 13 əlavə etdikdə alınan cəm 50-dən bərabər 50-dən 27 vahid kiçik 50-dən 27 vahid kiçik olarsa mədadını tapın. Bunu tənlik həlləmə sağ adi tənlik m+13= 50-dən 27 çıxanda 23 m də bərabərdir. Mən sizə bu tənliklərdə aşağısını yuxarıya getdir çox hallarda şərtənliyi çəkillər nə eləmək lazımdır. m+13=23 Birebir adi bir toplama məri yazaq. 2 + 4 = 6. M-i tapmaq üçün nə edərik? Burda M 1-ci durur. M-i tapmaq, yəni 2-ni tapmaq üçün nə etməli lazımdır? 6-dan 4-ü çıxmaq lazımdır. 2 = 6 - 4. Yəni birinci də təpmaq üçün 6-dan 4-ü çıxmalıyıq. Burda da M-i tapmaq üçün 23-dən 13-ü çıxmalıyıq. N = 23 - 13. 13. Burda M də daha doğrusu M m = 23-13-də elədi 10. n = 10. 7-ci də elədi C variantı. 7-ci də C variantı. Səhifə 76-da nömrə 8. Ədəd oxu üzərində qeyd olunan A və B nöqtələrinin koordinatlarının fərqini tapın. Bu koordinatların fərqini tapmaq için evvelce baxaq sıfırdan 10'a kadar neçe araya bölünüb? 1, 2, 3, 4, 5. Sıfırdan 10'a kadar 5 araya bölünüb. her bir bölge 2'ni bildirir. 2, 4, 6, 8, 10. Beni evvel A'nı tapaq, fərqini tapın deyir. 20'den sonra A gelir. 2, 2 artır. 20, 22, A oldu 24. A'nın yerine 24 yazaq. A B. A oldu 24. minus. İndi b-ni tapaq. B-ni tapmaq üçün hər ara 2-dir. 10, 12, 14, 16. B-də oldu 16. 16-nı çıxırıq 24-dən. 16-nı çıxırıq, eləyir 8. Bunun cavabı 8-dir bu açıq testdir. 8 cavabı 8. Nömrə 9. A-nın hansı ən böyük qiymətində bu birinci rəqəm, ikinci rəqəm bərabərsində doğrudur. Bu bərabərsiz doğrudur. Deməli bu bərabərsizə baxırıq. A-nın hansı ən böyük qiymətində? 1-ci mərtəbələrə baxaq. 33 ayıranda 4000, mərtəbə 1 2 3 4, 1 2 3 mərtəbə ilə müqayisə edə bilərik. 1-ci ədədləri bərabər. Sonra gəlir. Təkriklərə baxaq. Təhliklərə, bu A ədədləri 4089 4701 Bu bərabərlik doğru olmasın 701 böyük olmaq üçün burada a-nın yerinə 700 olsa bu bərabərlik yitərsə ödəmir. a 4789 4701-dən kiçikdir. Buna görə 7-dən balaca rəqəmlər 6 5 4689 4701-dən 4589 543210 rəqəmləri ola bilər. A-nın hansı ən böyük qiymətində? Ən böyük qiyməti də A-nın 6-dır. Buna görə bunun variant məribəyə yazırıq. 4689 = 4701-dən A-nın ən böyük 6 qiymətində testin cavabı 6. Açıq testdir. Nömrə 10. Rəqəm rəqəmləri ilə verilmiş ədədlər üçün uyğunluğu müəyyən edin. Birinci ədədi tapmaq üçün bərabərdir. Birincisi yüzlüklərə yazaq. Bu yüzdür. Bu m1000-dir. Bu l l 50-dir, bu x-də 10. Deməli 1000-dən əvvəl verilir. Solda verilib. Balaca ədəd böyük ədəddən solda veriləndən böyük ədəddən kiçik ədəd çıxırıq. 1000-dən 100-ü çıxırıq 900 100. 900 sonra 50 və 10 bunlar toplanır. Azal-azal gedir. 1050 ilə 1060. 1090 1000-dən 10 çıxdı. Bu 1000-dir. Min 100 yazdıq. Üzr istəyirəm. 1000-dən 100 çıxanda 900, 50 üstünə gəlir on 960. Birincisi oldu 960 B variantı. Birincisinə B variantı. Bunu an, B. B bu şəkildədir. Birinciyə B variantı. İkinci, belə bir rəqəm verilibdi. Hər birinin üzərinə yazaq. N min idi. J100 bu ədəd 10-dur, L 50-dir, bu da 5-dir. Bunu hesablamaq üçün azalan sırada gəlir 1000 və 100. Elədir 1100, amma 10 50-dən solda verilib. Böyük kiçik rəqəm böyükdən əvvəl. Deməli 50-dən 10-u çıxacağıq, 5-i də üstünə gələcəyik. Deməli 1000 ilə 100 100, 50-dən 10-u çıxdıq 40, 1001 100. 40 bu da 5 bərabərdir 1145. Baxaq görək hansı variantdır? 1145 D variantı. İkinciyə D variantı. Üçüncü belə bir rəqəm verilibdi. Bu 500-dür. Bu 10-dur. Bu L 50 50-dir. Bu da 5-dir. Deməli burda 500 10 50-dən əvvəl verilib, kiçiyə rəqəm, böyük rəqəmdən əvvəl verilib, yəni solda verilib. Buna görə 50-dən 10 çıxılmalıdı, 500-ün üzərinə gəlməliydi, 5-i də əlavə etməliydi. 50 500-nə, 50-dən 50 10 çıxanda 40, 500 405. 545. Burda hansı variantdır? 545, E variantı. 545, E variantı. Əziz hörmətli şagirdlər, onlayn dəslərə qoşulmaq istəsəz və bu DİM testindən bütün testləri həll etmək istəsəz, gördüyünüz nömrəyə zəng edin və bizim onlayn dəslərə qoşulun ki, bu DİM testlərini birlikdə biz izahlı şəkildə sizinlə həll edək və öz uğurlu nəticələrimizi göstərək. Sağ olun. Müzik